Ta qədimdən yaxşı nitqə sahib insanlar cəmiyyət tərəfindən yüksək qəbul olunur. Hökümdarlar xalqı öz ətrafına toplamaq üçün yaxşı natiqlərdən istifadə edirlər. Eramızdan əvvəl Yunanistanda mövcud olan natiqlik məktəbindən Aristotel, Demosfen, Eshil kimi insanlar çıxıb və belə insanlara natiq deyiblər. Amma dilimizdə bununla bağlı başqa söz də var. Daha doğrusu istehza məqamında deyilən söz. Söhbət nitq pərdas sözündən gelir. Nitq pərdas, nitq söyləməyi sevən adama bir növ zarafatla deyilir. Dediyiniz sözlərlə hamını valeh etməyinizi arzu edirəm. Hələlik.